Bugünkü mövzumuz Azərbaycan Sovet Sosialist Respublikasının 45-60-cı illəri və 70-80-ci illərindəki vəziyyətləri danışacağıq. Bildiyimiz kimi Azərbaycan 2-ci Dünya müharibəsindən çıxıb. Yəni 45-ci il 2-ci Dünya müharibəsinin bitməsidir. 2-ci Dünya müharibəsindən sonraki Azərbaycanı öyrənək. Görək Azərbaycan SSR-də nələr olub. Biz bilirik ki, Azərbaycan Kommunist Bolşevik partiyası var. Bunun Azərbaycanda rəhbərləri var. 1933-cü ildən 1953-cü ilə qədər Azərbaycanda hakimiyyətdədir Mir Cəfər Bağırov. SSR-də isə rəhbərdir 1924-cü ildən 53-ə qədər İosif Stalin. Bu SSR-nin rəhbəridir, bu da Azərbaycan Kommunist Bolşevik partiyasının rəhbəridir. İndi biz bu dərsdə 45-53-cü ildə görə Bağırovun dönəmində nə hadisəsi olub, onları öyrənəcəyik. Yazaq, birinci cümlə. Müharibə bitibdir. Müharibə bitibsə nə olacaq? Deməli, sənaye, fərq yoxdur, sənaye olsun, kənd təsərrüfatı olsun, insanların sayının azalması olsun. Yəni, bunların hamısı normal bildiyimiz məsələlərdir. Müharibə bitib, biz 45-ci ildən sonra danışırıq. Sənaye məhsulu 22% azalıbdır. Kənd təsərrüfatı o vəziyyətdədir. Və neft artıq, demək olar ki, məhsulları o da yenə azalmışdır. Neft azalmışdır, amma məsələ burasındadır ki, 1948-ci ildə Xəzər dənizində ilk neft eskadaları qurulur. Və 1949-cu ildə Xəzər dənizində ilk dəfə açıq dənizdə, dünyada bəyən bu ilk dəfə olubdur, açıq dənizdə neft fontan vurur. Nə vaxt vurulub açıq dənizdə ilk dəfə neft fontan vurulub? 1949-cu ildə. Və burada Neft Daşları adlı bir qəsəbə də salınıbdır. Yəni bir şəhərdir. Bu belə. Üçüncüsü, gələk digər yeni şəhərlər salınır. Digər yeni sənaye şəhərləri hansılardır? Bunları bilməlisiniz. Mingəçevir, Daşkəsən, Əli Bayramlı, Sumqayıt. Bu şəhərlər yeni sənaye şəhərləridir. Məsələn, Mingəçevirdə su elektrik stansiyası tikilib, 1945-ci ildən başlayıb 54-cü ildə artıq fəaliyyətə verilib istifadəyə. 54-cü ildə. Daşkəsəndə yenə 1954-cü ildə filiz saflaşdırma kobalt zavodudur. Sonra Sumqayıt olub kimya şəhəri. Əli Bayramlı da indiki Şirvan şəhəridir. Bunlar da yeni sənaye şəhərləri yaradılır və artıq burada su elektrik stansiyasında filiz saflaşdırma kobalt zavodudur və Sumqayıtında kimya şəhəri olması məsələləri vurgulanır. Sayıda deyəcəklərimiz bunlar. Keçək kənd təsərrüfatına. Kənd təsərrüfatında vəziyyət necədir? 50-ci illərdə artıq dediyimiz kimi, yəni kənd təsərrüfatı məhsulları aşağı düşüb. İstər texniki baza zəifləyib, texniki cəhətdən, yəni texniki baza cəhətdən mənfidir. Ondan sonra düzdür, 59-cu ildə kəndlilərə, yəni kəndlərinə pasport verilir. Bunlar da artıq kənddə yaşamırlar. Neyinlər? Şəhər gedirlər. Çünki şəhərdə iş yerləri var və gedirlər ora. Ona görə kənddə artıq əhalinin sayı nəticə etibarı azalmış olur. Texniki baza zəifdir. Və 50-60-cı illərdə yeni suvarma sistemləri, yeni suvarma qurğuları fəaliyyətə başlayır. 60-cı illərdə isə, yəni bunlar olsa da, Azərbaycan istehsalına görə, yəni belə deyək də, Sovet Sosialist Respublika içərisində istehsalına görə ən sonuncu yerdə idi. Çünki istehsalı o qədər də inkişaf eləməmişdi kənd təsərrüfatı məsələsində. Belə, yəni vəziyyət o qədər də kənd təsərrüfatının yaxşı deyil. Əsasən qarğıdalı əkib becərirdilər. Daha sonra deməli tütün, ondan sonra çay, qarğıdalı tütün, çay, bunlar da sonra taxıl. Daha çox bu məhsullar əkilib becərilməsinə xüsusi fikir verilirdi. Gələk əhalinin vəziyyətinə. Bildiyimiz kimi müharibədir. Müharibə olubsa nə olacaq? Əhalinin vəziyyəti, yəni 17,1% əhalinin sayı azalmış olacaq. Niyə əhalinin sayı azalmış olur? Çünki insanlar səfərbərliyə gedirdi, doğum sayı azalmışdı, ondan sonra xəstəliklər olmuşdu, mülki əhali tez-tez vəfat edirdi. Yəni bütün bu səbəblər əhalinin sayını azaltmışdı. Amma dediyimiz məsələ 59-cu ildə kəndlərə pasport sisteminin verilməsi, sonra 1948-53-cü illərdə deportasiya, birinci deportasiya dedik. Deportasiya nədir? Yəni Ermənistanda yaşayan əhalinin Azərbaycana gəlib məskunlaşmasıdır. Bu deportasiya məsələsinin olmasından sonra əhalinin sayı
artıq demək olar ki, artmışdır və 1959-cu ildə deyilir ki, əhalinin sayı müharibədən əvvəlki vəziyyətə gəlib çıxır. 60-cı illərin sonunda da artıq 5 milyon, Şimali Azərbaycanda 5 milyon nəfər yaşayırdı. Bu da belə və 70-ci illərdə isə əhalinin 50%-dən çoxu deyir ki, harda yaşayır? Şəhərlərdə yaşamış olurdu. Bu ümumi vəziyyət. Yəni sənaye sahəsi üzrə, kənd üzrə, bir də əhalinin sosial vəziyyəti. Bunları bilsəz kifayətdir. İndi keçək görək siyasi həyatda nələr baş verir. Siyasi həyatda dediyimiz kimi, hakimiyyətdə hələ ki Mirzə Fəxri Bağırovdur, Sovet Rusiyasına da yenə də hakimiyyətdə kimdir? Yosif Stalindir. Stalin həddindən artıq qəddar şəxslərdən biri olubdur və onun dönəmində indi baxaq görək nələr baş verir. Yəni dediyimiz kimi buraya yenə yazıram Bağırovun dönəmi. Bağırovun dönəmində olmuş hadisələr, bu səfər siyasi həyatda danışıram. Birincisi, məsələ nədir? Yenə də totalitar rejimdir. Yəni totalitar rejim o deməkdir ki, artıq dövlət bütün sahələrə nəzarəti öz əlinə alıbdır. Hər bir sahəyə ciddi nəzarət edir. Bu totalitar rejimdir. İkincisi, yenə repressiyalar davam edir. Məsələn, repressiyalar demək olar ki, hər vaxt davam edirdi. Yəni biz Sovet Rusiyasının tərkibinə daxil olandan bəri ən zirvəsi 37-ci il olsa da, amma müharibədən sonra da yəni repressiyalar davam etmişdir. Yenə də insanlara xalq düşməni adı ilə damğalar vurulur və insanlara qətliamlar törədilir. Və Bağırov bunları necə eləyir? Demək, Dövlət Təhlükəsizlik Nazirliyi var. Bir də daxili işlər. Və bu məsələ, bu iki, yəni qurumun vasitəsilə bu tədbirlər həyata keçirilirdi. Yenə də Stalin dönəmində şəxsiyyətinə pərəstiş davam edirdi. Yəni Stalini əstəğfurullah Allah yerinə qoydular da belə desə, şəxsiyyətə pərəstiş bu deməkdir. Və Azərbaycan Xalq Cümhuriyyətini adına baxın Xalq Cümhuriyyətidir. Güya ki, bu xalqa qarşı bir dövlət imiş. Yəni bu şəkildə insanların beyninə yeridirdilər. Ondan sonra tariximiz saxtalaşdırılırdı. Xüsusi ziddiyyətlərə malik. Yəni məntiqlə düşünəndə bunların hamısı normaldır da. Sovet Rusiyası gəlib işğal edibsə, təbii ki, tariximizi dəyişəcək. Azərbaycan Xalq Cümhuriyyətini öyrətməyəcək. Güya ki, biz ruslara könüllü şəkildə birləşmişik. Bunları xalqa calayırdılar. Və ən əsası bəzi şəxslər var, onların adını bilməlisiniz. Abbasqulu Ağa Bakıxanov. Bakıxanovu fanatizm xan və bəylərin tərəfdarı kimi günahlandırmışlar. Sonra Mirzə Kazım bəy. Buna demişlər, sən çarizmin sadiq qulusan. Sonra Dadaşzadə var. Məhəmməd Arif Dadaşzadə. Dadaşzadəni Türkiyənin casusu adlandırmışlar. Bizim o türklərin eposu, Kitab-ı Dədə Qorqud dastanını, bunu da belə deyək də, Kitab-ı Dədə Qorqud dastanında yenə irticacı, yəni köhnə deyək də, irticacı, feodal eposu adlandırmışlar. Və bunların hamısı dediyimiz kimi Bağırov və Stalin dönəmində baş verən əsas hadisələrdir. Və 1953-cü ildə Bağırov edam elətdiriləcək. Çünki etdiyi hərəkətlərə görə. Düzdür, bəzi sahələrdə müsbət cəhətləri də var, amma nəticə etibarında onu edam eləyəcəklər. Və 1953-cü ildə Stalin də hakimiyyətdən getmiş olacaq. Bir məsələ də vurğulayım. Ümumiyyətlə, ermənilərin yenə Dağlıq Qarabağ məsələsini ortaya atmışlar. Bu da Bağırovun dönəmindədir. Buradan qeyd edək. 1945-ci ildə yenə ermənilər deyir ki, bax buna fikir verin, Dağlıq Qarabağ iqtisadi cəhətdən Ermənistanlara aid olduğunu vurğulamışlar və Stalinə bir məktub ünvanlamışlar. Stalin isə məktubu oxuyur, baxır ki, ermənilər Dağlıq Qarabağla bağlı ərazi iddiaları irəli sürüblər və Stalin də gəlir, belə deyək də, ermənilər Stalinə məktub yollayır. Stalin də Mirzəfər Bağırova. Deyir ki, bu nə məsələdir? Bağırov da açır, oxuyur, deyir ki, yaxşı. Bağırov deyir ki, tamam, Dağlıq Qarabağı mən ermənilərə verirəm. Amma Şuşa istisna olacaq. Şuşa istisna olmaqla deyir, Dağlıq Qarabağı ermənilər sizə verirəm. Amma Stalinə deyir ki, bir şərtlə. Hansı ki, o Azərbaycan, belə deyək də, AXC dönəmində olmuş, bu Gürcülər, Azərbaycan SSR yarananda Gürcülərə, Sovet Rusiyasına verilən ərazilər var ki, onlar deyir, geri qaytarılacaq. Mən də onlara ərazi iddiası irəli sürürəm. Plus, burada bəzi kəndlər var, nə bilim axı, Qarabağlar kəndidir,
və bəzi kəndlərdir. Bu kəndləri deyir ki, geri qaytaracaqsınız. Stalin də Bağırovdan gələn məktubu açır, oxuyur. Deyir, yox, ermənilər deyir ki, səsi kəsin, oturun yerinizdə. Çünki niyə Mirzəfər Bağırov bilirdi ki, bu əraziləri Gürcüstana, Sovet Rusiyasına verilən əraziləri geri, məsələn, Qarabağlar kəndidir, Veydi ərazisidir. Bunları geri istəsə, onsuz da Stalin bunu qəbul eləməyəcək. Ona görə ermənilərin 45-ci ildə səsi kəsilib oturur. Siz bunu nəyə yadda saxlayırsınız? Mirzəfər Bağırovun dönəmində ermənilər Dağlıq Qarabağa ərazi iddiaları irəli sürüblərmi? Bəli, cavab deyirsiniz ki, hə, irəli sürüblər. İndi 1946-da nə olur? 46-cı ildə Ermənistanın Ali Soveti var. Baxın, buna fikir verin. Ali Soveti yəni qanunverici orqan başa düşə bilərsiniz. Qərar verir. Bu qərara görə deyir ki, xaricdə yaşayan ermənilər gətiriləcək Ermənistan ərazisinə. İndi Ermənistanın özündə Azərbaycanlılar yaşayır axı. Bu da o deməkdir ki, Azərbaycan oradan deportasiya olunsun. Bu 46-da deyil. 47-ci ildə isə Ermənistan bu səfərdə Nazirlər Soveti. Nazirlər Soveti dediyimiz kimi icra edici orqandır. Nazirlər Soveti yenə həmin o qərara görə deyir ki, Ermənistanda yaşayan kolxozçular və Azərbaycanlılar gətirilsin, köçürülsün, Kür Araz ovalığında məskunlaşsın. Bu sözlərə fikir verin. Və bu ucu dekabr ayındadır. Və 1948-ci ildən mart ayından başlayaraq 53-cü ilə qədər Azərbaycanlıların birinci deportasiyası baş verir. Deportasiya nədir? Yəni zorla əhalinin çıxarılması. Könüllü şəkildə Azərbaycanlılar Ermənistan ərazisindən çıxılıb gəlib Azərbaycana. Amma bu zorla baş verir. 48-də baş verir, 53-cü ilə qədər davam edib. İkinci deportasiyasında növbətlər izah edəndə vurğulayacağam. 48-53 deportasiya oldu. Hara gətirdilər? Dediyimiz kimi Kür Araz ovalığına. Məsələn, Yevlax ərazisidir, nə bilim axı, Əli Bayramlıdır, Ucan, bu kimi ərazilərə gətirib qollar. Orada da çoxlu insanlar, belə deyək də, həlak olmuş olur. Bağırovun dönəmi bu qədər bitdi. İndi keçirik hakimiyyətə. Dediyimiz kimi 53-cü ildə Bağırov edam olunur və 53-cü ildə Stalin hakimiyyətdən gedir. 1954-cü ildə 20-ci qurultay keçirilir. Bu 20-ci qurultaya görə Azərbaycanda hakimiyyətə gəlir İmam Mustafayev hakimiyyətə gəlir. 1956-cı ildə yenə 20-ci qurultaydır. Amma bu qurultay Sovet Rusiyasına aiddir. Bu qurultayda isə Stalinin o şəxsiyyətinə pərəstiş var idi. Şəxsiyyətinə pərəstişi tənqid edilir. Kim tənqid edir? Stalin sonra hakimiyyətə gəlib Xruşov, Nikita Xruşov, o onu tənqid edir. Düz deyir də, yəni şəxsiyyətə pərəstiş nədir? Xruşovun dönəmində yumşalma, mülayimləşmə dönəmi olduğuna görə onu tənqid edir. Yəni hər ikisi 20-ci qurultaydır, səhv salmayın. Bu Azərbaycana keçirilib, bu Sovet Rusiyasına keçirilmiş bir qurultaydır. Yaxşı, indi gələk növbəti hissəyə. Görək İmam Mustafayev hansı işləri görüb. İmam Mustafayevin hakimiyyəti çox çəkməyəcək, amma hakimiyyətdə qaldığı dönəmdə çox müsbət addımları var. İmam Mustafayev 1954-cü ildə gələcək, 1959-cu ilə qədər idarə eləmiş olacaq, 54-59. Bu haranı idarə edir? Azərbaycan Komünist Bolşevik Partiyasının birinci katibidir. Yaxşı, Mirzəfər Bağırov, sonra İmam Mustafayevdə, sonra Vəli Axundovda, sonra Heydar Əliyevdə, sonra Kəmran Bağırovda, onları deyəcəyik hamısına. Yaxşı, bunun dönəmində nə olur? Bunun dönəmində deməli məhkəmə işləri, sonra mülki və cinayət məcəlləsi. Yəni bu məsələlər öz respublikamızın, yəni Azərbaycanın ixtiyarına verilmiş olur. 2. Çargüzarlıq, yəni çargüzarlıq sənədləri, bunlar Azərbaycan dilində aparılır. Sonra İmam Mustafayev kimin hakimiyyət dönəmindədir? Xruşovun dönəmindədir. Xruşovun dönəmində mülayimləşmə olduğuna görə o xalq düşməni damğası ilə repressiya edirlər. Repressiya qurbanlarına bəraət verilir. Buna fikir verin. 4-cüsü 1956-cı ildə olmuş hadisə. 1956-cı ildə Azərbaycan belə deyək də konstitusiyası, siz bilirsiniz ki, Azərbaycan SSR-nin 3 dənə konstitusiyası var. 1921, 37 və 78. O 37-ci il konstitusiyası var, ikinci konstitusiya. O 37-ci il konstitusiyasına bir bənd əlavə olunur ki, Azərbaycan dili əlavə eləyən bax İmam Mustafayevdir. Yəni bütün işlər, dövlət işləri konstitusiyamıza belə deyək də bir maddə əlavə olunur ki, Azərbaycan dili olmasıdır. Bu 56-dır. 56 yeni konstitusiya deyil. Sadəcə ikinci konstitusiyaya əlavə olunmuş bir bənddir. 1956-cı ildə telestudiya, ilk Azərbaycanda telestudiya işə salınır, ən çox düşən suallardandır. Və 1959-cu ildə qərar verilir ki, rus dilli
məktəblərdə belə Azərbaycan dili məcburi şəkildə tədris olunsun. Bunların hər biri İmam Mustafayevin həyata keçirdiyi tədbirlərə aiddir. Və 1959-cu ildə dediyimiz kimi kolxozçulara pasport verilir və bu pasport veriliyinə görə kəndlər daha çox şəhərlərə gəlmiş olur və nəticədə Bakıda, şəhərdə əhalinin sayı artmış olur. Bir də ən önəmli şəhər Bakı beynəlimlər şəhəri idi. Nə deməkdir beynəlimlər şəhər? Çünki çoxlu sənaye sahələri, sənaye müəssisələri tikdiyinə görə SSRİ-nin müxtəlif ərazilərindən Bakı şəhərinə gəlirdilər və orada daha çox əhali qalırdı. Və bunun nəticəsində Bakıda əhali sayı artmışdı. Buna görə də Sovet Rusiyası Bakını beynəlimlər adı altında özünə birləşdirmək istəyəndə İmam Mustafayev bunun qarşısını alır. Ən məşhur suallardan biri də məhz bu sualdır. İmam Mustafayevin dönəmində gördüyümüz kimi əsas burada dil məsələsidir, telestudiyadır, rus dilidir, kargüzarlıq, ümumiyyətlə bunların hamısını vurguladım. Və buna hakimiyyətdən necə atılır? Deyirlər, sən çox millətçi insansan. Buna görə hakimiyyətdən atılır. İmam Mustafayevin Pişəvərinin ortaq xüsusiyyətləri bəzən testlərdə düşür. Hər birində Azərbaycan dili məsələsi var. Pişəvərin dönəmində də bilirsiniz ki, 1946-cı ildə dil haqqında qanun vermişdir. 46-cı ildə o verib, üstünə 10 il sonra 56-cı ildə də İmam Mustafayev. Hər ikisi də 2-ci Dünya müharibəsindən sonra verilmiş qərarlara aiddir. Və hər ikisi də daha çox millətçi ruhda olubdur. Bu belə, gələk bu tərəfdən yazaq ediyordu. İmam Mustafayev bitirdi, bundan sonra hakimiyyətə görə kim gəlir? Vəli Axundov. Vəli Axundovun dönəmi isə rahatdır, 1959-69, cəmi 10 il hakimiyyət dönəmi var. Görək bunun dönəmində nələr baş verir? Birinci olaraq 1900 Vəli Axundovun dönəmində, deməli 1900 hal-hazırda yadıma salmaya çalışıram. 66-cı il Heydər Babaya salam. Bilirsiniz də, Məhəmməd Hüseyn Şəhriyar Cənubi Azərbaycan şairidir. Heydər Babaya salam poemasını Azərbaycanda, yəni Şimali Azərbaycanda çap olunur. 2. 1967-ci ildə ilk metropoliten, yaxın şərqdə ilk metropoliten kimin dönəmindədir? Deyəcəksiniz, Vəli Axundovun dönəmindədir. İlk metropoliten. Sonra Ulduz jurnalı. Ulduz jurnalının çap edilməsi yenə bunun dönəminə aiddir. Bir də 1967-ci ildə ilk metro Ulduz jurnalı və bu Novruz bayramı adı dəyişdirilir, Bahar bayramı adı kimi qeyd olunur. Həmin vaxt deməli Şıx Əli Qurbanovun belə deyək də fikrini nəzərə alıb. Şıx Qurbanov Novruz bayramının Bahar bayramı adı olmasını təklif edib. Deyək ki, Vəli Axundov da bunu yerinə yetirmiş olur. Üçü də 67-ci ilə aiddir. 1960-cı ildə MAQ yaranır. Bu MAQ rəhbərləri kimlərdir? Deməli, Oktay Rəfili bunun rəhbəridir. Xudu Məmmədov isə bunun mavini olur. Və burada da əsasən Azərbaycanlı kadrların dövlətin belə deyək də vəzifəli şəxsləri olması məsələləri üzrə yer alınmış məsələdir. Bir də burada dördüncü olaraq yazırıq 1969-cu ildə nə məsələdir? Deməli 1969-cu ildə 1938-ci ildən Sovet Sosialist Respublikası İttifaqının Nazirlər Sovetinin bir qərarı var idi ki, hansı ki Azərbaycanın bəzi hissələri, yəni sərhəd boyu hissələri, hansı hissələrdir? Qazaxdır, Gədəbəydir, bir də Kəlbəcərdir. Buradan bəzi ərazilər verilsin ermənilərə. Bu məsələ 69-da yenidən gündəmə gəlir. Kimin dönəmində? Vəli Axundovun dönəmində. Amma bunun qarşısını alacaq bizim Heydər Əliyev. Ümumi liderimiz Heydər Əliyev qarşısını alacaq. Bu da Vəli Axundovun dönəmində olmuş hadisələrdir. Heydər Babaya salam. İlk metropoliten, baxın, ilk telestudiya buradadır, ilk metropoliten oradadır. Ulduz jurnalı, Novruz bayramı məsələsi, MAQ-ın yaradılması, belə, yaxşı. Bir də onu vuruluyum ki, deməli, Mirzəfər Bağırov bayaq izah elədik. Onun dövründə, İmam Mustafayevin dönəmində, Vəli Axundovun dönəmində, hər birində, bir də Heydər Əliyevin dönəmində, hər birində nə məsələ var? Ermənilər Dağlıq Qarabağ ərazi iddiaları irəli sürüblər. Yəni 40-cı illərdə, 50-ci illərdə, 60-cı illərdə, 70-ci illərin ortaq xüsusiyyəti nədir? Ermənilər Dağlıq Qarabağ məsələsinə ərazi iddiaları irəli sürüblər. Yəni İmam Mustafayevin dönəmində də bunlar olubdur. Elə Vəli Axundovun dönəmində də. Yəni bu hər birinin ortaq xüsusiyyətidir. İndi tanışacağıq Heydər Əliyevdən. Heydər Əli Rızaoğlu Əliyev. Deməli, Heydər Əliyev 1969-cu ildən 82-ci ilə qədər Azərbaycanda birinci rəhbərlik dönəmidir. Birinci rəhbərlik dönəmi nə hesab olunur? Azərbaycan Kommunist Bolşevik Partiyasının rəhbəri olubdur. 82-87-ci ildə, bu buradan vurgulayım, 82-87-ci ildə
SSR Nazirlər Sovetinin birinci müavini olubdur. Daha sonra Azərbaycandakı ikinci rəhbərlik dönəmi isə 93-cü ildə başlayır, 2003-cü ilə qədər davam edir. Yəni birinci rəhbərlik 69-82-dir. İkinci rəhbərlik prezidentlik dönəmidir. İkinci rəhbərliyin özü də iki dövrə bölünür. Birinci prezidentlik və ikinci prezidentlik dönəmi. Onları ikincində deyəcəm. 1982-ci ildə bir SSR Nazirlər Sovetinin demək olar birinci müavini olur. Bir də 82-ci ildə üzvlüyü, yəni Nazirlər Sovetinə üzv olur, qəbul olunur. 76-cı ildə isə Nazirlər Sovetinə üzv olmaq üçün, belə deyək də, üzv olmaq istəyir 76-da. Amma üzv olur 82-ci ildə, bu namizədlikdir. Deyim, Nazirlər Sovetinə üzvlük üçün namizədlik. Namizədlik 76-dadır. 82-ci ildə SSR Nazirlər Sovetinə üzv qəbul olunur. Bir də SSR Nazirlər Sovetinə sədr müavini olur. Birinci müavini də belə deyək olur. Bu da belə. Yaxşı, görək birinci rəhbərlik dönəmində hansı işlər görmüşdür? Yaxşı, 1971 deməli, Kürdən Bakıya su gətirilməsidir. Yəni, Kürdən Bakıya su yollarının çəkilməsidir. 1971. 1975 məişət kondisionerlər zavodunun açılmasıdır. 1977 bir Nizam Gəncəvinin irsinin öyrənilməsi məsələsidir. Bir də Kəlbəzər yazdım. Kəlbəzər nədir? Demək, Kəlbəzəri ermənilər deyir ki, bura, baxın, video birdən davam eləməz. Hə, Kəlbəzər məsələsində ermənilər deyir ki, bura nə bilim, yaylaqlara verilsin, onsuz da infrastrukturu çox aşağıdır. Yəni, bu ümumi SSR İttifaqının yaylaqları olsun, kimi istifadəyə verilsin. Ondan sonra Heydər bunun qarşısını alır və Kəlbəzərdə, belə deyək, Kəlbəzəri iqtisadi cəhətdən inkişaf elətdirir. Ümumiyyətlə, oranı infrastruktur cəhətdən inkişaf elətdirir. 77-ci il. 1978-ci il Bakıya Lenin ordeninin verilməsidir. Bilirsiniz də, Bakıya qəhrəman şəhəri verilmir 2-ci Dünya müharibəsində. Amma Lenin ordeni verilir 1978-ci ildə. Bir də 1978-ci ildə Azərbaycan SSR Konstitusiyasının 3-cü konstitusiyasıdır. Bax, burada bir cümlə var. İmam Mustafa'nın dövründə Azərbaycan dili məsələsi var idi. Ondan sonra qarşı durmalar olur ki, o Azərbaycan dili məsələsi götürülsün. Amma Heydər Əliyev sayəsində Azərbaycan dili məsələsi konstitusiyada saxlanılır. Bu cümləyə əsas bu cümləyə fikir verin, saxlanıldı sözü olmalıdır. Yəni, yoxsa Azərbaycan dili məsələsi var idi İmam Mustafa'nın dönəmində. Amma bunun dönəmində, Heydər Əliyevin dönəmində 3-cü konstitusiyada Azərbaycan dili məsələsi qarşılıq durmalar olur. O bunun qarşısını alır və həmin məsələ saxlanılır. O cümləyə fikir verirsiniz, 77-78. Sonra 1979 Ağdam Xan kəndi dəmir yolunun çəkilməsidir. Sonra 1980 Şuşada Molla Pənah Vaqifin qəbri üzərində məqbərənin açılmasıdır. 1980-ci illər dedik. Sonra neyinibdir? 1982-ci ildən Hüseyn Cavidin nəşini Sibirin İrkutsk vilayətindən gətirir Naxçıvan şəhərinə və orada yenidən dəfn olunur. Bir də nələr eləyibdir? Deməli, ümumiyyətlə, Şuşanı Krot zonasına çevirmişdir. Ondan sonra Dağlıq Qarabağ Muxtar Vilayəti, eyni zamanda Naxçıvan Muxtar Sovet Sosialist Respublikasında bir çox müsbət mənada işlər görmüşdür. Sonra korrupsiya bilirsiniz də nədir? Korrupsiya, rüşvətxorluğun qarşısını alan ilk şəxslərdən biridir. Eyni zamanda bəzi Azərbaycan gənclərinin SSR-də təhsil almasına şəraitlər yaratmışdır. Daha sonra Üzeyir Hacıbəylinin, Cəfər Cabbarlı, ondan sonra Üzeyir Hacıbəyli, Cəfər Cabbarlı, bunların ev muzeylərini açdırmışdır. Bir də Xurşid Banu Natəvanın deməli büstünü yaratmışdır və Heydər Əliyevin dönəmində 250-dən çox fabriklər açılmışdır və iqtisadiyyatımız artıq demək olar ki, bunun dönəmində inkişaf etmişdir. Heydər Əliyevin dönəmində 70-80-ci illərdə deyək də, suvarma kanalları da yenilənmişdir. İrigasiya sistemləri deyək də, suvarma kanalları, hidrotexniki avadanlıqlar, bunların hər biri inkişaf etmişdir. Dərsimiz bu qədər. Bir də burada bir məsələlər var, onu qeyd edeyim. Deməli, Bakı-Qrozno neft kəməri aiddir 1983-ə. Dəniz Özülləri Zavodu 1986-cı il.